Salam, hər vaxtınız xeyir, hörmətli dinləyicilər. Azərbaycan Nədən Danışdı proqramının bu həftə olan son buraxılışını təqdim edirik. Əziz dinləyicilər, artıq Prezident İlham Əliyevin Pakistan İslam Respublikasına rəsmi səfəri başa çatıb. Biz bu səfərin əhəmiyyəti barədə bugün yenidən danışacağıq. Bundan əlavə, NATO-nun 75 illik yubiley samiti çərçivəsində Amerika Dövlət Katibi Antony Blinkinin Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə birlikdə keçirdiyi üç tərəfli görüşdən irəli gələn məsələləri də müzakirə edəcəyik. Ermənistan mətbuatı iddia edir ki, sərhədlərin delimitasiyası və demarkasiyası üzrə əsasnamənin razılaşdırılmasında müəyyən problemlər var və durğunluq yaranıb. Bu barədə də söhbətimiz olacaq. Söhbətimizə başlamazdan öncə mən istərdim qonağımızı təqdim edək. Bugünkü verilişimizin qonağı politoloq Şəbnəm Həsənova bizə telefonda qoşulub. Hər vaxtınız xeyir Şəbnəm xanım. Hər vaxtınız xeyir olsun. Dünəndən Azərbaycan Prezidenti bir möhtəşəm səfərə getmişdi və biz dünəndən bu səfərin proqramını izləyirik. Görürük ki, Pakistanda Azərbaycan liderinə həm siyasi səviyyədə, həm də ictimai səviyyədə böyük maraq var. Bu səfərlə bağlı sizin təəssüratlarınızı öyrənmək istəyərdik. Bəli, olduqca çox önəmli bir səfərdir. O baxımdan ki, Pakistanın Azərbaycan münasibəti illər ərzində bəllidir. Amma eyni zamanda bizim belə deyim ki, köksümüzü qürurla dolduran bir məsələ bizim dövlət başçımızın Müzəffər Ali Başkomandanın təyyarəsinin həmin o Pakistanın qırıcıları ilə müşahidə olunmasıdır ki, bu istər sosial şəbəkələrdə, istər mətbuatda, istər də xalqımız tərəfindən çox yaxşı mənada müsbət bir səsküyə səbəb oldu, ab-havaya səbəb oldu. Və bir daha göründü ki, Azərbaycanın haqq səsini Pakistan sadəcə işğal dövrünü dəstəkləmədi, vətən müharibəsi dəstəkləmədi, bərpa qurğu işlərində deyil. İldiki məqamlarda belə həmin təzyiqlər və təsdiqlər fonunda Pakistan bir daha bütün dünyaya mesaj verir ki, Azərbaycanın yanındadır. Və təbii ki, bütün bunların fonunda biz qeyd etməliyik ki, bugün Azərbaycan çox bir sırlı xarici siyasət kursiyada keçir və onu da biz qeyd etməliyik ki, bütün o Azərbaycana qarşı qurulan oyunlara baxmayaraq biz bunu həyata keçiririk. Çünki müəyyən mənada həmin o mənfi narrativlərlə Azərbaycan diplomatiyasının təcrid olunması, burada Azərbaycanın artıq müəyyən bir ölkələrlə dalga dirənərək burada sıxışdırılması məsələsi deməli ortaya qoyulur. Amma Azərbaycan bütün bunları çürüdü. Çünki bizim dövlət başçımızın bundan öncə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşündə iştirak etməsi, hətta orada da iyulun 3-də həm deməli Pakistanın rəhbəri ilə Ərdoğan, deməli Cəfər Ərdoğanla görüşü və bir mənalı qaydada bundan sonra artıq Pakistana dövlət səfəri ondan xəbər verir ki, xeyr, Azərbaycan son dərəcə aktiv, hətta proaktiv xarici həyata keçirir və ümumiyyətlə mən qeyd etməliyəm ki, bizim dövlət başçımızın rəhbərliyi altında xarici siyasət kursumuz bəli uğurlar da doldur. Dövlətlər arasında münasibətlər yüksələn xətt üzrə inkişaf edir, xüsusilə Pakistanı mən vurgulamaq istəyirəm. Amma bizim dövlətimizin başçısının xarici siyasətində mənim şəxsən deməli nəzərimi çəkən bir məsələ var. Bu da ondan ibarətdir ki, dövlət başçımız xarici siyasət həm də ictimai fikrin bu amilə nə qədər təsir etdiyini, onun dəstəyinin nisbətlərini düzgün qiymətləndirir. Məsələn, mən bunu dilə sıxlandırmaq istəyirəm ki, bugün sadə Azərbaycanlıdan sorursan ki, Pakistanla münasibətlərini necə dəyərləndirirsən, yəqin ki, siyasətdən uzaq insanın belə dərhal verəcəyi cavab odur ki, Ermənistan-Azərbaycan torpaqlarının işğal etdiyinə görə Pakistan münasibətləri kəsir deyilmə. Amma bir qədər gəlin biz siyasi kularların dərin istiqamətinə ensək, məsələn 1993-cü ilin aprelin 30-unda Birinci Təhlükəsizlik Şurasının Azərbaycana dair həmin bu 822 nömrəli qətnamə qəbul olunarkən 4 qətnamədən biri hansı ki Azərbaycan özü icra etdi. Həmin o iclasa Pakistan fərdi bildirdi. Siz görün ki, nə qədər Pakistan Azərbaycanın yanında dayandığını sadəcə ritorikada deyil, əməldə sübut edib. Təbii ki, belə dəstək yolunun, həmin bu cığırın açılması birmənalı qaydada bizim xalqımızın ümumi lideri Heydər Əliyevin adı ilə bağlıdır. Çünki o 94-cü ildə Kasablankada Pakistanın o vaxtki başnaziri Benazir Bhutto ilə görüşdən sonra məhz iki ölkə arasında münasibətlərin sanki belə deyək ki, mənbəyinə qədəm qoyuldu. Və bundan sonra cənab Prezident İlham Əliyevin rəhbərliyi altında həmin bu yol daha da genişləndirildi və şübhəsiz ki, bugün Azərbaycan dövləti sanki o əlaqələrin bir qovşağına çevrilibdir.
Təbii ki, burada başqa amillər qədər sübut edən bir məsələ ondan ibarətdir ki, Pakistan Senatı Xocalı soyqırımını pisləyən qətnamə qəbul etdi. Və məhz bundan sonra artıq bir neçə dövlətlər bu istiqamətdə, Xocalı istiqamətində, soyqırım istiqamətində adımlar atılır. Yəni, bugün eyni zamanda mən onu qeyd etməli istəyirəm ki, biz bəli, Azərbaycanın xarici siyasətinə nəzər yetirdik, çox vektorlu olduğunu dedik, ictimai fikrin əsas götürüldüyünü dedik. Amma Pakistanın xarici siyasətinə baxdığımız zaman, təbii ki, dünyanın ən güclü ordularından biridir. Həm insan resursları baxımından, həm ki, avadanlıqlar baxımından. Amma mənim Pakistanın xarici siyasətində son zamanlarda diqqətimi cəlb edən məsələlərdən biri ondan ibarətdir ki, sanki onlar xarici siyasətdə yumşaq güc əldə etmək üçün də bəzi təşəbbüslər irəli qoyurlar. Yəni, gücün səhv deməli, amilindən yanaşı, yumşaq gücə də məsələn, belə deyək ki, önəm verirlər. Məsələn, burada mədəniyyətin təbliği, qlobal sülhə tövbə, humanitar yardım məsələləri. Siz baxın ki, Azərbaycan dövlətinin rəhbərinin Pakistana səfəri zamanı burada eyni zamanda humanitar, təhsil və rəqəmsal, məsələn, inkişaf, rabitə deməli, istiqamətində qarşılıq şəkildə müqavilələr imzalandı. Yəni, burada sadəcə iki dövlətin münasibətini siyasi və yaxud da iqtisadi baxımdan biz məhdudlaşdıra və yaxud da çərçivəyə sala bilmərik. Burada humanitar, təhsil, elm, mədəniyyət sahəsi üzrə Pakistanla əlaqələr həm Azərbaycan üçün prioritetdir, həm də az öncə qeyd etdiyim o yumşaq gücün bir elementi olaraq Pakistanın özü üçün də prioritetdir. Amma dünən əgər fikir verdinizsə, mətbuat konfransında liderlər həm də müdafiə sahəsində əməkdaşlığı müzakirə etdiklərini bildirdilər. Və biz nəzərə alsaq ki, bir neçə gün bundan əvvəl Astanada keçirilən ilk üç tərəfli görüşdə Azərbaycan, Türkiyə və Pakistan liderləri elə həmin mövzunun üzərində dayanmışdılar. Sizə elə gəlmirmi ki, vəziyyət bir qədər də gərginləşsə? Yəni, mən o gərginliyi deyəndə Ermənistanın daha çox silahlandırılmasını nəzərdə tuturam. Gərginləşsə, artıq bu Pakistan, Azərbaycan və Türkiyə hərbi ittifaqına çevrilə bilər. Gəlin biz bax bu məsələni iki hissəyə bölək. Birincisi o gərginləşdirmək məsələsi, ikincisi də Ermənistanın silahlandırılması. Çünki eyni zamanda biz onu qeyd etməliyik ki, həmin Astanada deməli sammitin keçirildiyi ərəfədən sonra daha doğrusu NATO-nun bildirdiyi ki, görüşü keçirilir New Yorkda və gərginləşdirmək məsələsindən daha çox mən belə başa düşürəm ki, Yunus müəllim, artıq o yeni beynəlxalq nizam deyirik. Onun konturlarını biz ayrı şəkildə görə bilirik, deyilmi? Və Şanxay Məhdəşəq Təşkilatında keçirilən görüşlər, imzalanan müqavilələr, məsələn, Çinin özü ilə imzalanan müqavilə bir daha ondan xəbər verir ki, deməli, hansı aktorlar hansı tərəfdə dayanır. Və bunun artıq biz konturlarını aydın şəkildə görmüşük. Eyni zamanda burada siz baxın ki, çox önəmli bir məsələlərdən məsələni mən vurgulamaq istəyirəm ki, bu da bilirsiniz ki, Ermənipərəst Rusiyalı ekspert Tarasovun deməli Hraparak qəzetinə olduğu son deməli vermiş olduğu son belə deyək ki, açıqlamadır hansı ki, burada Rusiyanın Ukraynayla bağlı mövcud və yaxud da yekun planı sanki ona bildirilir. Siz axır deməli müsahibənin sonuna baxsanız, orada Ukraynanın aqibəti nə olacaq məsələsi bağlı çox qəribə, eyni zamanda çox belə deyək, kəskin bir retorika ortaya qoyur ki, Rusiyanın mövqeyi dəyişməzdir. Ya məğlub olmalıdır, ya da qalib. Rusiya buradan sadəcə qalib olmağı seçir. Yəni, məsələ ondan ibarətdir ki, bəli, biz artıq o böyük bir nizamın konturlarını görmüşük. Amma dönəcək olarsaq sizin o, belə deyəm ki, Ermənistanın silahlandırılması məsələsindən bu çox önəmli bir amildir. Çünki həm Şanxay Məhdəşəq Təşkilatı çərçivəsində Türkiyə, Pakistan və Azərbaycanın belə deyək ki, görüşü keçirildi dövlət başlarının. Eyni zamanda burada üç tərəfli istiqamətdə orduların hərbi təlimləri keçirilir. Və sizin o dediyiniz çox əsaslı arqumentdir ki, bəli, artıq mənim o qeyd etdiyim bayaq ki, konturlar görünənsə, deməli, dövlətlər hansı istiqamətdə dayanırlar, kim-kimin yanındadır. Bax, biz bunu ayda şəkildə görməyi bacardıq artıq. Və dönəcək olaraq, təbii ki, Pakistan münasibətlərinə mən bir daha onu mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə, dövlətlərin maraqlarına hər zaman şəxsi, deməli, nüfuzlar da, liderlər arasındakı münasibətlər də çox müsbət təsir edir. Və bu baxımdan Pakistan dövlət başçısı ilə cənab prezidentin, deməli, səmimi dostluq münasibətləri qurulması, bu münasibətlərin məhz ehtiram üzərində qurulması, eyni zamanda bilirsiniz, sadəcə dövlətlərin, dövlət başlarının bir-birlərinin ölkəsinin səfərləri çərçivəsində deyil. Bütün beynəlxalq platformalarda da görüşlərə cənab Nasovdan xəbər verir ki, deməli, müzakirə olunacaq məsələlərin detalları çoxdur və bu hər dəfə də ələ alınır.
Amma biz həm də bilirik ki, bir neçə gün bundan qabaq NATO-nun 75 illik yubileyi çərçivəsində Amerika Dövlət Katibinin təşəbbüsü ilə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri növbəti dəfə görüşdü. Hərçənd ki, görüş nəticəsiz başa çatmasına dair bir təəssürat yaranıb. Siz hansı nəticələri çıxartdınız? Daha çox bu görüşdən nə gözləyirdiniz, nə olmadı? Çox yaxşı əslində vurguladınız ki, nəticəsiz məsələsi. Biz ona görə baxmalıyıq bu nəticəsiz məsələsinə ki, ABŞ-ın indiki məqamda belə fəallaşmasının səbəbi nədir? Biz bunu axtarmalıyıq ki, illər ərzində Amerika Birləşmiş Ştatları əgər belə canfəşanlıq ortaya qoyurdusa, həmasisin Minsk qrupunun təmsil ölkələrindən biri olaraq, zamanında qoyardı. Amma biz bunu bir mənalı şəkildə Amerika Birləşmiş Ştatlarının daxili məsələləri əlaqələndirməliyik. Çünki demokratlar partiyası bilirsiniz ki, seçkiyə hazırlaşır. Onların vəziyyəti Amerika Birləşmiş Ştatlarının daxilində o qədər də ürəkaçan deyil. Və buna görə həmin bu partiyanın, belə deyək ki, seçkilərə doğru ehtiyacı olan məsələ istənilən halda o müsbət dividentlərin sanki toplanıb təbətə yığılmasıdır, deyilmi? Həmin bu variantlardan biri də Azərbaycan-Ermənistan bu mövcud gəlin ki, münasibətləri deyək ki, artıq Dağlıq Qarabağ münaqişəsi deyə bir şey yoxdur. Məhz o mövcud vəziyyətindən hansısa bir dividend əldə etməkdir. Təbii ki, əgər bu, deməli, onların bu hədəfləri baş tutarsa, onlar bunu belə deyək ki, qələbə kimi qələmə verəcəklər və bu son dərəcə onların seçki kampaniyasına getdiyi məqamda onlar üçün uğurlu olacaq. Amma məsələ ondan ibarətdir ki, bizim dövlətimizin başçısı bildirir ki, artıq heç bir vasitəçiyə ehtiyac yoxdur. Hətta Astanada Qazaxıstanın dövlət başçısı Tokayev yenidən Qazaxıstanın platforma ola biləcəyi ehtimali həmin o fikrini də səsləndirdi. Bəli, görüşün biri də Qazaxıstanda baş tutdu, mən qeyd etməliyim xarici işlər nazirləri arasında. Amma məsələ ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatları bu görüşlərin sayını artırmaqdansa, burada müsbət dividentə qazanmaqdansa, Ermənistana bir şey deyə bilər, konstitusiyasını dəyişsin, deyilmi? Yəni, bunu noyabra qədər ABŞ-ın uzatmasının da öz maraqları baxımından mən ona sərk etdiyini düşünürəm. Və burada başqa bir məsələ ondan ibarətdir ki, Minsk qrupunun ləğv olunması məsələsi var. Həmin bu Minsk qrupunun ləğv olunması üçün həm Azərbaycan, həm də Ermənistan, belə deyək ki, eyni simultan olaraq eyni vaxtda müraciət etməlidirlər. Yəni, sülhə çox az qalıb və onun qarşısında duran manilərdən biri Minsk qrupu, digər isə qeyd etdiyimiz konstitusiyadır, bunu dövlətimizdən başçı bildirir. Amma hər bir halda istənilən təmas, hətta Amerika Birləşmiş Ştatlarının, siz baxın ki, Azərbaycanın qətiyyətini nəzərə də alaraq, bu istiqamətdə dividend qazanması, çalışması belə olduqca müsbətdir. Və təbii ki, bu görüşün, mən düşünürəm ki, sadəcə gediş-gəlişdən, fikir mübadiləsindən kənar olduğunu da biz deyə bilmərik. Bundan tamam nəticəsi olduğunu deyə bilmərik. Amma məsələn, mənə ibarət edin, bəli, artıq bu cür görüşlərdən nəticə əldə olunmur. Nəticə bizim dövlətimizin başçısında qeyd etdiyi kimi iki tərəfli münasibətlərdən əldə olunur. Hətta dövlətimizin başçısı olaraq bildirdi ki, demarkasiya kimi çətin bir deməli amil üzrə biz razılığa gələ biliriksə, deməli, iki dövlət bunu özü həll edə bilir. Siz demarkasiyanı xatırlatdınız, elə bu arada erməni mətbuatı yazır ki, həmin prosesdə bir durğunluq yaşanır. Azərbaycan prosesin Naxçıvan istiqamətində, Ermənistan isə Cermuk istiqamətində irəliləməsinin tərəfdarıdır. Bu baxımdan durğunluq yaranıb. Sizcə onlar niyə haqsızdır və bu proses davamlı xarakteri yenidən işlək vəziyyətə qayıdacaq mı? Ermənistanın deməli, istəyi ondan ibarətdir ki, həmin bu proseslərdə müəyyən qədər vaxt uzatsın, vaxt uzatmalarına getsin. Həmin ona diktə olunan məsələ xaricdən diktə olunur və mənim az öncə qeyd etdiyim məsələ odur ki, noyabr ayına qədər bu proseslər bir qədər yuvada olsun. Amma məsələ ondan ibarətdir ki, bizim dövlətimizin başçısı bildirir ki, burada müəyyən bir yekun sülh müqaviləsi olmasa belə çərçivə sənədi imzalana bilər. Hətta bu çərçivə sənədini bizim dövlətimizin başçısı bildirir ki, paraflana bilər, deyilmi? Və bu istiqamətdə Ermənistan hələ də dəqiq bir nəticə əldə etmir. Çünki Ermənistanın daxilində gedən proseslər, həm də xaricdən aldığı təlimatlar onun üzü bir istiqamətə doğru baxmağa deyil, bir neçə istiqamətə doğru baxmağa sövq edir. Və mən az öncə qeyd etdiyim ki,
Tarasovun həmin bu Xraparaq nəşrinə vermiş olduğu müsahibə, hansı ki bu Xraparaq nəşri birbaşa Paşinyan hökumətinin deməli tezislərini işləyən bir nəşirdir və orada bildirməsi ki artıq deməli Ermənistanın rəhbərliyi ilə Rusiyanın rəhbərliyi arasında bir yadlaşma gedir və deməli bu ondan xəbər verir ki Rusiya ilə Ermənistan arasında olan bu soyuq küləklər hələ də yumşalır və Ermənistanın dönəcək olarsaq bu prosesləri yubatması, ləngitməsi həm də belə deyək ki bir qədər Rusiyanın bəlkə zəifləməsini gözləməsi Ukrayna deməli məsələsində və yaxud da bir qədər o az öncə qeyd etdiyim o beynəlxalq nizamın konturlarını daha aydın sezməkdir. Amma hər bir halda düşünürəm ki, regionda deməli Ermənistan öz xüsusiliyini tamamilə itirib. Yəni burada Ermənistanın hər hansı bir istəyinin necə olmasını hətta sorğulayacaq. Əhəmiyyəti yoxdur. Amma məsələ buna görə də siz baxın ki, elə dünya siyasətində də belə deyək ki, Fransanın artıq xarici siyasəti kəskin şəkildə tənqid olunur və mənim az öncə qeyd etdiyim ki, o Tarasovun açıqlaması, siz baxın ki, müsahibədə o, çünki ən son bizim belə deyək ki, ajitator yaradan müsahibələrdən budur. Bəli. Bu təzə çıxmış bir müsahibədir. Hətta o müsahibədə bildirir ki, siz deməli Rusiya Ermənistan münasibətlərinə toxunmadan öncə siz bir Rusiya qərb münasibətlərinə baxın və bildirir ki, Şulç oradan məğlub oldu. İngiltərənin xarici siyasəti artıq uçuruma sanasındadır və yaxud da Fransa burada deməli Macronun son partiya deməli Yəni burada proseslər xırda Ermənistanın üzərindən dəyərləndirilmir. Ermənistan sadəcə həmin o bir puzzle-ın bir hissəsidir, həmin o şəklin bir hissəsidir. Hı-hı. Hansı ki artıq onun böyük bir şəkil olaraq görünməsi üçün Ermənistanı özünün oturtması oraya vacib deyil. Ermənistana oturacaq aktorlar da var. Tarix boyu da bir olub, bundan sonra da bir olub. Sadəcə məsələ ondan ibarətdir ki, müəyyən bu əldə etmələrə qədər, əldə ediləcək razılaşmalara qədər digər aktorlar öz sözünü deməlidir. Çünki məsələ ondan ibarətdir ki, İranda da bir-birik hakimiyyət dəyişikliyi oldu, yeni prezident seçildi və bundan sonraki məqamda sadəcə burada Rusiyanın, Azərbaycanın, Türkiyənin deyil, deməli İranın da öz maraqlarının biz daha qabarıq formada ortaya çıxacağına bir şahidiyik. Amma mən belə düşünürəm ki, biz heç bir halda o az öncə qeyd etdiyim xırda detallar üzərindən dəyərləndirməli deyirik. Məsələ ondan ibarətdir ki, Zəngəzur dəhlizinin reallaşması, Orta dəhlizinin reallaşması, Şimal-Cənub nəqliyyat dəhlizinin reallaşması böyük güclərin marağındadır. Həmin bu proseslər də onun xırda bir parçasıdır, belə mən bunu belə dəyərləndirirəm. Və bu baxımdan həmin bu böyük deməli mənzərədə Zəngəzur dəhlizi çox önəmli bir hissədir. Hansı ki, bu sırf Azərbaycanın deməli təşəbbüsü ilə Azərbaycanın öz gücünü daha qabarıq formada ortaya qoymasına reallaşacaq və bu istiqamətdə sizin o qeyd etdiyiniz Ermənistanın etmiş olduğu və yaxud edəcəyi cəhdlərin heç bir əhəmiyyəti yoxdur. Şəbnəm xanım, maraqlı müsahibəyə görə çox sağ olun. Mən minnətdaram, sağ olun. Sağ olun. Əziz dinləyicilər, bununla da verilişimiz başa çatır. Biz sizinlə bir də bazar ertəsi həmin saatda, həmin məkanda görüşəcəyik. Özünüzə yaxşı baxın. Sağ olun.